Şəmkirdə dünya ulduzlarının iştirakı ilə keçirilən Şəmkir Chess 2014 yarışına yekun vurulub. Mərhum şahmatçımız Vüqar Əşimovun xatirəsinə həsr olunmuş yarışda dünya çempionu və dünya şahmat reytinginin lideri Norveçli Magnus Carlsen yenə hamıdan güclü olub. Şəmkirdə mərhum şahmatçımız Vüqar Əşimovun xatirəsinə həsr olunmuş möhtəşəm şahmat turnirinə yekun vurulub. A turnirində 6 iştirakçısından 5-i dünya reyting sıralamasının ilk onluğunda yer alan yarışın sonunda proqnozlaşdırılan nəticə qeyd alınıb. Hal-hazırki dünya çempionu, dünya şahmat tacının sahibi Norveçli Magnus Carlsen 6 xal yarımla çempion olub. İtalyalı Fabiano Caruana ikinci yeri tutub. ABŞ şahmatçı Hikaru Nakamura, Azərbaycandan Teymur Rəcəbov və Rusiyalı Sergey Karyakin 3-5-ci yerləri bölüşdürüblər. Şəhriyar Məmmədyarov isə 6-cı olub. Təbii ki, qələbəni layiq olan şahmatçı qazandı. Bu da bizi çox sevindirir. Ümumiyyətcə isə biz yəni turnir haqqında bunu söyləyə bilərik ki, biz turnirin yüksək səviyyədə həyata keçirilməsi üçün əlimdən gəldiyimizi əsirgəmədik və ümidvarıq ki, layiqincə bu misiyanı yerinə yetirdik. B turnirinin qalibi isə Ukraynalı Pavel Yelyanov olub. Həm Carlsenə, həm də Yelyanova pul mükafatı və Türkiyədə bu yarış üçün xüsusi hazırlanmış kuboklar təqdim olunub.